Bu sırada yazıqlar ki komment edin, hep sende tam. Ne? Video yaxın yazıqlar, hep səviyyətsizdir, ne bileyim. Video çok səviyyətsizdir. Onu sən özün də sosial mediyadasan, mən bir deyim döyüşürəm. Döyüşəcəksən ayrı, ama sən yaz. Döyüşəcəksən, yox, mən döyüşürəm. Bir var ki, bir tane döyüşürəm, mən hazıram, dilim ben deyim ki döyüşürəm. Mən deyim ki, kardeşim, kardeşim səviyyətsiz videolar çıxır, hoşuma gəlmir. Verim YouTube kanalına videolar, hamısını sizin verirəm sənə. Dedim axı, qoruma bilirəm. Deyirəm də qardaşım, siz zarifada götdü bir dənə. Bozdu səndən yaxşı video çəkir. Bozdu səndən sərgəli video çəkir. Nə bax, o da insandı sən misin? Sənə bozdu səndən sərgəli video çəkir. Bak, özlə bozdu, mən yaxşı işləyəm mənə. Salam hər bir kəs uşaqlar. Bugün də gəlmişəm kafeyə, kabinetə. Dostum var uşaqlar mənim. Bu gün ona qışqırdım edirəm, həqiqətən də mənə də maraqlıdır ki, nə reaksiya verəcək. Deyəcəm ki, bu nə səviyyəsiz videolar çəkirsən, bu nə best bantol videolar çəkirsən. Yəni, konkret əsəbləşdirəcəm də, yəni deyəcəm ki, belə videolar çəkmə də. Hər nəsə TikToker var ya, Şahlar Bozqurt, Roger King. Yəni, onunla video çəkib deyəcəm, konkret əsəb eləyəcəm də onu. Şəhərdədi, zəng edib danışmışam, haradasa 5-10 dəqiqə gəlməlidir. Kamerayı gizlədirəm burada aşağıda. Bu gəlsin, görək başımıza nələr gəlir. Qısa bir məlumat verin. Həqiqətən də GVM-cə son müddətlər qaldı. GVM-cə qoşulmayanlar vaxt itirməyin. Tez bir zamanda GVM-cin qalibi seçiləcək. Öpürəm hər bir üzü. Mən aşağıda kamerayımızı yerləşdirdik. Oturaq bunu gözləyək, görək harada dinlilər də gəlməlidir, zəng edəm. Çayımız da gəlir. Özü konkret əsəbləşdirəcəm də onu, deyəcəm abinə best banto video, səviyyəsiz videolar. Gözləyə gəlsin. Ooo, neyinsən qardaşım? Sağ ol. Siz necə gözləyədim bura? Neyinsən? Burası tıxası var dışarıdan olsun. Salmaqçılıdır, otur. Sayzat demişəm, amatçı sən neysə, işləriniz yox. Şükür Allah, yaxşı. Aralardasan, görsən bilirsən, görün siz vaxtı. Axıncıza bir dənə TikTok çəkmişik, yoxa çıxmışsan. Neysə, cür gəlməmiş hazırlamışsan. Hə, dedim, gəlirsən bir dənə yol gəlsən, çay içsə. Nə işləyirsən, haradasan, işləyirsən, hə? Bəkarısı olur, yox. Amatçılar da. Hə, darıxmış şəhəsən, görün siz çay da indi işlər, qancadı. Ay yox, soğuk da eləşir. Çıxar buradan gedək, gəzək də biraz targov. Qoşarsan, nə olsun? Bir gün bir kəsə olub. Yox, çıx vaxtı gəzmirəm, həftədə bir dəfə məşqə çıxmayacaq. Həftədə isə, haçın zəyin vururum, bir də məşqdə olsan, nesədə olsan məşqdə? Həftədə 7 günün 6 gün məşqdə olan bu nəsəsi. Bağlıdır, onu narahat edin. Ağlayıram. Həftədə 7 gün məşqdə oluram. Həftədən 6 gün məşqdə olan qardaş. Bir dəfə saatim olur, o da bazar günü, onun da çəkişlərdə olan Bozqurt var, Bozqurt, danlatır, neyətdir, o hesabımız həm də gördüm, TikTok hesabımızda video gördüm. Məsələn, sən deyim gəlsin, Şirin. Yox, çox sağ. Nə, deyim də gəlsin, nəsə? Yox, yox, ehtiyac yox. Mən Şirin şey yemirəm, ancaq çay səni gördümüşəm. Mən Şirin ziyanda axı məşgul, testosteron hormonu salır aşağı. Hər nəsə? Bu TikTok var idi, Bozqurt. Bunu video çəkmişsin, axı, yadına gəlir. Normali idi, tutub bax, trendə girir. Tutub da, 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 fenomen. Bu sırada yazıblar ki, kommentdəm, həb səndə çatın. Nə? Video yaxşı deyək, rus kommentdə yazıblar ki, həb səviyyəsizdir, nə bilir, video çox səviyyəsizdir. Onu sən özün də sosial mediyadasan, mən də sosial mediyadayım. O niyə yazsın? Hərəyən bir baxış düşüncəsi var da, yazıblar. Necə belə mən sənə? Sən videolarında altına belə də, yəni ağzı gələn yazılır, nə olsun? Yazılır, onun cavabını verir, söhbət yox qardaşım. Prosta sən o yazıblar da, düzdür. Mən xoşuna gəlmir. Sən xoşuna gəlmir, bəl, xoşuna gələn var. Mən xoşuna gəlmir. Gəlməsin, nə olsun? Gəl onu sil, nə bura? Mən... O, mən sən bir yerə, o bir yerə sənə TikTok hesabında. Çox videolar xoşuma gəlmir. Çıxmısan ora nə bilmək, gəzirsən özün üçün, boş-boş bekar. İşləyirsən, söhbət yox. Prosta, əsələn, böyük proyektlərlə işləmək lazımdır, ya abi. Abi, belə deyim də sən, yəni keşfiyyətdə olan videolara mən çox üstünlük vermirəm. Döyüşürəm də. Döyüşəcəksən ayrıdır, amma insanın yazmıyor. Döyüşəcəksən, yox, mən döyüşürəm də. Bir var ki,
deyim ki, döyüşmə, mən hazıram, dilim dəndirəm ki, döyüşmə. Mən deyirəm ki, qardaş yana, qardaşım, səhvəsiz videolar çəksən, xoşuma gəlmir. Mən verim YouTube kanalındakı videoların hamısını silib verirəm sənə. Mən, istəsən video YouTube kanalısa, istəsən sən TikTok'u tərk elə, mən hiç fərq yoxdur ola. Mən bir şey çəkdimsə çəkəm, heç kim mənə zapret qoyanmaz, kimsə mənə qadağa eləyənməz nəysə. Mən ürəyim istəyir qarışım, ürəyim istəyir çəkirəm, nə var burada? Mən sənə zapret qoymuram ki, qardaşın ya sənə söhbət edim, sən durmuşsan mənə zapret. Zapret yoxdur, mən də deyirəm ki, silmirəm. Niyə silməli? Gəl silin onu, başlayın. Alınmaz mı? İncimə də məndən. Sənə hər şeyi yaradıram, deyirəm bunun başını bıraq. Gül kimi sənədim var. Blogger adamsan. Şeydir, biz orada videolar çəksin TikTok. Mən normal... TikTokda bilsən kimlər var, yaşayışını bilməyənlər var. Murat, mən normal videolar çəkəm, mən yenirəm da, hər hənin öz şəxsi fikri var, kimsə belə deyər ki, durum mən cəmiyyətdə hər insandan tək-tək şəxsi fikrinə görə ayaq oydu olsam. Səviyyəs nə edirsən, qarış, insan da, o da sən kimi insandır, da nə olsun? Mən də çəkərəm onunla, ego yoxdur. Mən onu çəkmiyorum, çünki qoruma videodur, mən sənə deyim də onu. Mən xoşuma eləmir, qarış, səviyyəs. Sən xoşuna eləmir, qoruma videodur, yəni yolda getdi, gördü, tanıdı məni, dedi qarış. O zaman deyir, fanatsan, fanatsan. Dedim axı, qoruma videodur. Deyirəm də, qardaşım, doğru deyir ki, Elnur, bir dənə video çəkib, eləsə bir dənə söz deyəcəm, video çəkinən, sən öz kanalına məhz qalmaq. Tam ver, laf qoldan cüzdə çıxır, bozqu səndən yaxşı video çəkir. Bozqu səndən səviyyəli video çəkir. Nə bax, o da insandır, sən də insan. Hələ bozqu səndən səviyyəli video çəkir. Bak, özü özü vuracaqsan, vuracaqsan. Bazım gəlsə vuraram. Qardaşım, sənə demişdim bax, nə vaxt. Maşso, sənə dedim, qışqıdım, əyəcəm, əyəcəm. Demişdim, bilirəm ki, sən bizim qardaşmışsan. TikTok'da özüm deyim sənin qardaşım. Yoxud, mən səndən gözləm, mən sənin xasiyyətini bilmək, mən səndən gözləmə özüm. Aa, durub, deyəsən ki, boz qoruna bilir. Mən biləm ki, sən yəni, hər kəsə hörmət edən insansan. Allah sənə yəni. Canlı. Sonra söz deməz, sonra qayrı bir şey ki, bu nə edir, nə video sevdir. Canlı mən orada mənə qardaşım. Heç nədə abi, videomu saxlayıram. İzləyicilərimizə nə demək istəyirsən oradan, belə TikTok seçsən də özüm, nə demək istəyirsən? İzləyicilər nə deyəcəm, takip eləsinlər. Yəni qardaş, yəni qardaşımı takib edin. Güncəl versiyalar nemət də olur, takib edin. Yəni güncəl versiyalar məndə olur, yenilənmələr məndə olur. Yəni ki, güncələnmələrdən də qabaq bunda olur. Yəni onu deyim.